siz bu dünyanın adamı değilsiniz. Yox. İdim. Mərdidir, qova-qova namərd eləyirlər. Onda siz həyatdan küsmüsünüz də demək olar ki. Yox, ancaq nəvələrimə görə yaşayıram. Hərdən deyirəm, qoy ölümümü də uşaqlarım görməsin. Tam etiraf eləyirəm. Bax, istəyirsiniz, verin ekranda siz verin. Etiraf eləyin. Mən hərdən deyirəm ki, mən öləndə bu mənim kasıb balalarım neyniyəcək? Qardaşlarımın düzdür, ev eşiki var. Bacım da sığınıb ora. Mənim məsələn evim yoxdur ki, mənim dəfn mərasimə məni istəyənlər axışsın. O indi gəlsələr də o həyətə olar, o bütün dünya bildi. Hərdən deyirəm ki, biraz axı belə kişi kimi qadınam. Mən bir gün görsəm ki, ağrıyıram, götürüb stola qoyacam gizdində. Nəvələrimi əvvəlcə öpüb qucaqlayacağım, sonra gizdində də içəcəyəm nəsə. Gedib özümü dənizə atacağım. Yazacağım ki, məni axtarmayın, mən uzaq bir diyara getdim. Qoyurlar yas eləməsinlər. Mənim o kasıb balalarıma rəhmim gəlir. Çünki ana ürəyi, dağ çiçeği. Mən qıymaram onlara ki, onlar əzab, əziyyətini. Çünki bilirəm ki, əgər mən hazırlaşmasam, indi deyirsiniz, bunlar var. Əgər mən hazırlaşmasam, onlar çox əzab çəkəcək. Onda belə çıxır ki, həyat Hələ burada dava da ola bilər. amansız olub. Oğlanlarım deyəcək qardaşlarıma ki, anam götürdü anovu yerdən. Qurbandır ya anama canım. Amma ola bilər də düşünürəm ki, bu belə də ola bilər. Onların da iştirakı olub, anadır, onların da anasıdır. Amma olub da, məsələn, yaxşı, qəşəng bir dənə remont eləmişdilər. Biri maşın götürmüşdü. Anam demirdi ki, mən öləcəyəm. Ürəyi partladı da dözmədi dərdimizə. Hərdən xatırlayıb ötən günləri, o gözəl illərə qaydaydım kaş, şirin rüyalardan həzin nəğmə tək, anamın səsinə oyanaydım kaş, baxaydım mehriban gül çöhrəsinə, anam bənziyərdi gül qönçəsinə, qurbanı olaydım mən kölgəsinə, anamın qucağına atılaydım kaş, atılıb boynuna sarılaydım kaş. Ürək şanələnib, çatmır nəfəsim, qəhərdən batıbdır o bülbül səsim. Anam yoxdur, demək yoxdur heç kəsim. Məzarına hörülən daş olaydım kaş. Hərdən yazıram mən yana-yana, mən bu ayrılığa dözmürəm ana. Ömrümün qatarı çatmamış sana, mənzilə çatmamış atılıydım kaş.